Qızınız sizə görə dəfələrlə intihara cəhd edir. Hörmətli Rayda xanım, qəribə də maraqlıdır bu işdə, siz də maraqlısınız. Mən maraqlı tərəflərin verdiyi xəbərləri xəbər qəbul etmirəm. Sizi sadəcə dinləyirəm. Sizin verdiyiniz məlumatları da bu tək sizə aid deyil. Burada oturan, bizə müraciət edən bütün insanlara aiddir. Siz mənim üçün maraqlı tərəfsiz, qızınızı axtarırsınız. Qəribə də maraqlı tərəfdir. O qızın itməsində adı hallanır. Ona görə sizin verdiyiniz bütün informasiyalar mənim üçün hələ ki həqiqət deyil. Mən sizə öz araşdırmamı deyirəm. Qəribəsiz və sizsiz. Qızınız sizə görə dəfələrlə intihara cəhd eləyib. Mənim onu heç yerdə eşitməmişəm. Bir anaya görə intihara cəhd etmək bu özü anlaşılmazlıqdır. Ananın nə günahı var? Nədən? Anaya görə intihara cəhd edirsin. Əgər bəzən analara görə evləri tərk edirlərsə, ölkələri tərk edirlərsə, deməli... Anama baxır, kifayət qədər normal bir insandır. Gözəl, ağ bir şey anadır. O anaya görə intihar etməyin çox ciddi səbəbləri olmalıdır. Hesab edirəm ki, xanım haqlı deyil. Əgər intihara cəhd edibsə, o anaya görə o haqlı deyil. Nuhay adamdan soruşa da bilərsiniz. Kimlə sorsam, mən onlardan tutur, həmişə fəda vermişəm. Analar, heç vaxt haqsız olmur. O qədər beyni yiyidilər ki, nətər olsun danışım. Qəbələdə idim dünə, 6-cı gün. Mənim üçün bir müəmmadır Səidənin yoxa çıxması. Tərbiyəli, görüşdüyüm insanların böyük əksəriyyəti çox tərbiyəli qızı idi, başı aşağı. Anasının dediyindən fərqli olaraq, sizlər hamınız eşitmişdiniz, anası deyirdi ki, qızım yaxşı deyildi, mən də ona görə ondan dava eləyirdim, ona görə də evi tərk etdi. Ana qızı haqqında mənfi rəylər deyirdi, amma Səidəni tanıyanlar deyir ki, çox əxlaqlı. Tərbiyəli, başı aşağı bir qız idi. Anadan fərqli olaraq, izləyək mənim ilk sürətimizi. Aprel ayının 22-sində itkin düşən Səidənin itkin xəbərini anası Radə xanım bir ay sonra, yəni may ayının sonlarında alıb. Və qeyd edeyim ki, mən hal-hazırda olduğum bu ərazi ki var, əziz tamaşaçılar, bura Qəbələnin Zarağan ərazisidir, yəni şəhərin çıxışıdır, Qəbələnin çıxışı. Səidə itkin düşdüyü vaxt, aprel ayının 22-sində səhərə yaxın 06:45. Yəni 7-yə 15 dəqiqə qalana qədər telefonunun siqnalı burada tutub. Bax, elə bu ərazidən sonra telefonları bağlanır və həmən vaxtdan da Səidə yoxdur. Bir gün əvvəl iftar süfrəsi üçün gedəcəyini söylüyür. Evin kirayə haqqını verəcəyini bildirir. Mühafizəçi istəmir. Səidə evdən çıxır. Geri dönmür. Həmən günü səhərə qədər, yəni 7-yə 15 dəqiqə qalana qədər Səidə şəhərdə hərəkətdə olur. Ən son telefonunun siqnalı da mənim hal-hazırda olduğum bu ərazidə, Qəbələnin Zarağan ərazisində telefonunun siqnalı tutur və sonra Səidənin telefonları bağlanır və qeybə çəkilir. 22-sindən 23-ünə keçən gecə müəmmalı şəkildə itkin düşür. 06:45. Bu onun telefonunun son siqnalı. Gördünüz, Qəbələnin çıxışı maraqlıdır.
Orada mən günüz olmuşdum. Deməli, səhərə yaxın bu qız hara gedirdi? Yanında kim var idi? Ayın 22-si işdən sonra ən son Səidə kimə zəng etmişdi? Və o telefon danışığında nələr danışıldı? Həmin şəxsi tapdım. Həmin şəxsi tapdım əziz tamaşaçılar və o şəxsin danışdıqları